Burada bir insanın pul gözləməkdən saralır, saralır gözünün ağı. Həyatda belə insanlar da var. Puldan ötəri hər yola gedən insanlar da var. Fərqi yoxdur. Bizim Qarabağ şəhidləri, 20 yanvar şəhidləri, bizim müstəqilliyimiz uğrunda şəhid olan insanlar. Mənəviyyatı ucuz düşünən insanlar əlbəttə ki aiddir. Bəli, bəli. Ümumiyyətlə, şeirin gücü, dəyəri sizcə nə ilə ölçülür? Şeirin gücü, dəyəri Səhra xanım, birinci növbədə onun yeni ifadə tapılmasındadır, bu bir. Mövzu səni tapmalıdır, şeiri zorla yazmaq olmur ki. Şair anadan gəlməm, nə demirəm, mən şair, amma ədəbiyyat müəllim, şeiriyyəti bilirəm nə deməkdir. Mövzu səni tapmalıdır, mövzusu şeir yazmaq olmaz, özü tapmalıdır, sən nə... Buna bədii ifadə deyirlər, bədii tapıntı deyirlər. O şeirdə olan heç kimi yaza bilmədiyin yazar. Özünün öz dəstəxəddin ola, öz qələmin ola. Mən ona görə bu obrazlı şeirlərə, süjetli şeirlərə çox yer vermişəm ki, məsələn, başqa yazarlardan biraz fərqlənib ki, yəni mən də yazıram da belə. Neçə ildir günü günə düzürəm, neçə ildir susuz qalıb dözürəm, yuxuda sürünüb bulaq gəzirəm, gecələr yataqda dizim qanayır. Bu, bədii ifadədir. Şimşəyimizi atdı göyün üzünə, baharı gəlməyə təsdiq olundu. Bədii ifadədir. Və başqa şehirlərdə də. O ifadələri tapanda, rəhmətli Ələsgərdə dəhşət idi. Hələ o vaxtdan peykan kirpiklərin nə qana mindi? Kirpiyin qana minməsi. Tamam, deyilməmiş ifadələrdir. Füzuli, heç füzuldə iki formu. Şehiriyyətdə, Səhra xanım, poeziyada iki xüsusiyyət var. Heyranlıq, bir də heyrət. Füzulidə heyrətdir. Füzulidə heyrətdir. Qazı bürhanədində heyranlıqdır. Bəlkə hər ikisində bir dumunə işidək sizin dilinizdə. Mənim tək heç kim zari pərişan olmasın, ya Rəb. Əsiri, dərdi, dağı, eşq, hicran olmasın, ya Rəb. Dəm adəm cövrülərdir çəkdiyin bir rəhmi bütlərdən. Bu kafərlər əsiri bir müsəlman olmasın, ya Rəb. Demən ki, ədli yox, ya zülmü çox. Hər hal ilə olsa, könül mülkünə ondan qeyri sultan olmasın, ya Rəb. Füzuli buldu gənci afiyyət meyxana güncündə. Mübarək mühtür ol mülk, viran olmasın, ya Rəb. Masir devrimizdə, Ramiz Rövşəndə heyrət var. Məhməd İsmail heyranlıqdır. Bir var ki, gedəsən bir pələngin üstünə çıxasan, bir də var ki, gedib bir cüyürün üstünə çıxasan, cüyür balasının üstünə çıxasan. Poeziyada da heyrət var, heyranlıq var. Məsələn, məhəbbət yazları heyranlıqdır. Ovqatdır. Deyilmir, Səhət məhəbbət. Nurdan yaranmısan, nursan, işıqsan. Qüdrətdən çəkilən qələmə əhsən. Viranə könlümə bir yaraşıqsan, dünyaya mənim üçün göndərilmirsən. Qar gəldi, sinəni gördü bir ara, utandı, çəkilib getdi dağlara. Gözəllik verirsən hər il bahara, cənnət çiçəksən, solmayan gülsən. Könüb yana baxsan, ürək çəkərsən, bircə baxışınla yüz qan əkərsən, dadlısan, tamlısan, tamam şəkərsən, balı da xəcalət eləyər bu sən. Mələhlər yığılıb səndən dərs alar. Leyli görsə damcı-damcı tərs alar. Üzə çıxmaz əsli kimi tərs alar. Tək olan Allahın şah əsərsən. Sənsiz keçən günə acı bilmişəm. Səndən özgəsini bacı bilmişəm. Eşqini başımı tacı bilmişəm. Biz səyyaf hazırdır, fərmanı versən. Poeziyada bu xüsusiyyətlər də var. Ay, nə gözəl, müxtəlif çarlar var. Mənim ən çox sevdiyim şeirlərinizdən biri də Ana Laylası şeirinizdir. Deyirsiniz, o yanda körpələr gərək Qarabağ cəngisinə ayılsın, deyirsiniz. Ümumiyyətlə, Lalənin taliyidir. Ümumiyyətlə, Lalə insan taliyində də müəyyən qədər rol oynuyor. Çünki Ana Laylası beşikdə qana hopur. Şikəstə ilə yatırmayın körpələri, amandır. Şikəstə ilə seygahla yatanlar qəm kədərlə oyandı. Şikəstə ilə yatan körpə bizim kimi şikəst qalar. Aqibəti bəd olar. Təbiəti ipəhləşər, kişiliyə yad olar. Anaların laylasını dəyişməsə məzmunu,
acısını çəkəcəkdir, böyüdükcə körpə ömrü uzunu. Laylasını elə desin, beşiyində layla hopsun qanına, bələyində təpər gəlsin ürəyinə, sümüyünə, canına. Balam desin, doymaq olmaz adından, Allah səni qorusun baş töhməti gətirən qaşqın köşkün adından. Balam layla, alayla. Balama qurban alçalar, balam gedib Qarabağda dələbiyə əlçalar. Balam layla, alayla. Layla dedim yatasan, bir bayrağın kölgəsində muradına çatasan. Balam layla, alayla. Dədə-baba yolunu mən qoruyub saxlaram. Azərbaycan qızı ilə balamı adaxlaram. Balam layla, alayla. Gecə gündüz üstündə yarpaq kimi əsərəm. Balam yaltaq olmasa, quzu qurban kəsərəm. Mübariz ol, ya Təbriz ol, Fərid ol, öz yurduna varid ol. Balam layla, alayla. Torpaq balam, ocaq balam, yurt balam, ol yurdunda qurt balam. Balam layla, alayla. Anasından olan kimi analar torpaq döysün, silah qoysun körpəsini bələyinə. Böyüyəndə o uyumasın onun bunu boş bədinə, kələyinə. Bəstəkarlar bəstələsin Qarabağın cəngisini, nə qarətdə saxlasınlar Üzeyrin nəfəsini. Layla bitsin, körpə yatsın, yuxuları Köroğlunun cəngisinə boyansın. Oyananda körpələr Qarabağın cəngisinə oyansın. Sabir müəllim, icazə versəydiniz, əslində sizin bugün tələbəniz bura qonaq qismində gəlmişdi, sizlə bərabər gəlmişdi. Amma mənim etiraf eləməliyəm ki, bu gənc ifaçılar içərisində, yəni sənətin başlanğıcındadırlar hələ onlar, tələbədirlər. Onlardan bir də Fədail Qəhrəmanovdur. Mənim sevdiyim səslərdəndir bu səs. Gələcəyinə inandığım və buyurun Fədail bəy, gəlin sizi də alaq. Mirsəyə bəyəm, çox sağ olun, sizə yaradıcı uğurlar arzuluyuruq. Bir sonluq olaraq yenə də sizdən eşidək, bilmirəm, ya poeziya nümunəsi eşidək, ya söz şəkildə istəyirlərinizi eşidək. Çox sağ olun, xanım. Çox sağ olun. Minnətdarımı bildirəm məni yada saldığınıza görə. Çox sağ olun. Həmşə yadınızdasınız. Xəzər televiziyasının rəhbərinə minnətdar qeyirəm. Çox sağ olun. Mən yer deyirəm, sizin daha çox haqqınız var bugün danışmağa. Çox sağ olun. Allah sizi var eləsin. Allah sizi xoşbaxt eləsin. Mən Kəlbəcərdə böyümüşəm. Kəlbəcərin çılpaq qayaları da benim yadımdadır. Halaldan halaldır duzu çörəyi. Abır həya İsmət Kəlbəcərdədir. Axtar axsaqqalı gör ağbiz çayı. İnsanlığa hörmət Kəlbəcərdədir. Tarixi nizi var lal qayasında, dilləndirsən olar dil qayasında, görən necə bitir gül qayasında, gözəlliyə heyrət Kəlbəcərdədir. Zirvədə şəmşir var qurban atası, Məmməd yanıq kərəm dağlar butası, sücəyətin aha ərşə çatası, Ənvər kim hikmət Kəlbəcərdədir. Yaranmayıb qəmkeş kimi bir aşıq, Şamil də, Bəhmən də yurda yaraşıq. Ola bilməz başqa söhbət danışıq. Bu mənəvi sərvət Kəlbəcərdədir. Sağ olun. Təşəkkür edirik. Sabir müəllim, siz də çox sağ olun. Vahid Abdullayevadan Muğam İnstrumental Ansamblu, bu ansamblu hər bir üzvünə minnətdarlıq edirik. Çox sağ olun, əziyyət çəkdiniz, gəldiniz. Valla zövq aldıq sizdən. Çox sağ olun. Sabir müəllim, tələbənizlə Fədail bəylə bir bərabər görək, nə eləyəcəyik? Görək. Dinləyirik, zövqlə dinləyirik sizi, buyurun. Yanağın kimi gənc göhər olmaz
görecek iki seyyadı gözüm, titredi könlüm, bildi iki aktan birisi büyük hatar olmadı.